Allahım, bu günləri bizə yaşatdığın üçün təşəkkür edirəm. Çox şükür sənə. Məhəbbətin və Laçın həsrəti ilə dünyadan köçənlərin ruhları şaddır. Bunu Fədaya Laçın deyib. Fədaya Laçın bildirib ki, biz bu qələbəmizi igid oğullarımıza, əskərlərimizə borcluyuq. Gözlərimiz aydın olsun. Laçın da mənim kimi azadlığa çıxdı. Allah bütün bağlı qapıları açsın. Allahdan şəhidlərimizə rəhmət, analarımıza səbir, qazilərimizə şəfa, əskərlərimizə can sağlığı diləyirəm.